Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakının Nərimanov rayonu Əliyev prospekti ilə Həsənoğlu küçəsinin kəsişməsində 325-milik orta təzyiqli qaz xəttində güclü qaz sızması aşkar olunub. Oxu24.com xəbər verir ki, bu barədə Azərqaz məlumat yayıb. Qeyd olunub ki, azmanın ləğvi ilə əlaqədar təmir müddətində 06.02.2023-cü il tarixdə saat 23:00-dan işlər tamamlanana dək Nərimanov rayonu Əliyev prospekti 92.101 ünvanlarında, Mayakovski 15.17 ünvanlarında, Arif Heydərov Hidayətzadə, Nağıyev, Çerniyevski, Çerniyakovski, Yinəsirov, Xəlil küçələrində 1350 abonentin qaz təchizatında fasilə yaranacaq.